Buradan Hacat Ali Əminin ad günü münasibətilə təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu edirəm və biz səni çox sevirik Hacat Ali Əmin. Mən buradan Hacat Ali Əmini salamlayıram və ona ad günü münasibətilə təbrik edirəm. Və buradan ona təşəkkürlərimi bildirirəm ki, o Mustafa Məktəblə Hərəkatını təsis etmişdir. Mən Hacat Ali Əminin ad günü təbrik edirəm. Bugün ömür can sağlığı arzu edirəm. Mən ona söz verirəm. Böyüyəndə onu sevindirəcək şeylər eləyəcəm. Mən Hacat Ali Əminin ad gününü təbrik edirəm və ona uzun ömür arzu edirəm. Mən Hacat Ali Əminlə fəxr edirəm və bütün Azərbaycan onunla fəxr edir. Hacat Ali Əmin, sən ad günü münasibəti ilə təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. İnşallah ki, bu yaxında həbsdən çıxarsam. Hacat Ali Əmin, ad günün mübarək. Allah sənə can sağlığı versin. Mən Hacat Ali Əmini təbrik edirəm. Ad günü münasibəti ilə can sağlığı, uzun ömür diləyirəm. Hacat Ali Əmini ad günü münasibəti ilə təbrik edirəm və ona bol uğurlar arzulayıram. Hacat Ali Əmini, Allah sənə can sağlığı versin. Atacan, sənə təbrik edirəm, sənə can sağlığı arzulayıram. Mustafa Məktəblə Hərəkatı adından səni salamlayırıq, səni çox sevirik. Ata, mən səni təbrik edirəm. İnşallah bu, həbsdə keçirdiyin son ad günün olar. Mən səni çox sevirəm və ürəkdən təbrik edirəm.